Can Güreş bu arada Aras Duruşu'na deyip bizi çekip salıblar boks ringine, biz de elimizde şahmat tahtası gelmişiz ki oynamağa gelmişiz. Kimin için danışırdı bu nağıllar? Niye özümüz alın? Gözel obrazı dedi ha. Bizi deyip tahtıp salıblar ringe, boks ringine. Biz de oraya gelmişiz, elimizde, koltuğumuzda şahmat tahtası ile ki, şöyle bir şahmat oynamağa gelmişiz. Biz de onun için ringe salıp. Biz neden danışırız? Hansı məhkəmədə? İlqar Məmmədova 7 il şərhliyib yapışdıran məhkəmədə. Evinə gətirib MTN-in qoyduğu və yaxud MTN-in tapdığı içində benzin olan butulkalara molotov kokteyli deyib məhkəmə prosesi quran məhkəmədən danışırıq. Neft Akademiyasındakı boyda zırıltı terroru, dönərçi köməkçisinin, sürücü köməkçisinin maşın yuanının ayağına yazıb Gürcüstanda bir erməni agenti axtaran məhkəmədir. Diqqətlə qulaq alsın dostlar. Mən nəyə görə Ərəstun bəyin düz 9 il bundan öncə 2014-cü ildə Azərbaycanda dedi, yeri gəlmişəm bu kadrları mən meydan tipdən götürmüşəm. Haqlarını halal eləsinlər, sağ olsunlar. Bu ictimai yəndirəm əhəmiyyəti olduğuna görə mən bu kadrları verirəm. 2014-cü ildə Ərəstun bəy Bakıda deyib. Bunu niyə mən verirəm bu günləri? Son vaxtlar dəfələrlə deməyimə baxmayaraq, bir çoxlar, hətta mənim yaxın belə bildiyim dostlar, insanlar belə, Ərəstun Uruşlu'nun Bakıya getməyini qeyri-adi qəbul ediblər. İndi bəziləri başa düşmürlər, düzgün məlumatları yoxdur. Sadəcə olaraq soruşurlar, sual və öyrənmək niyyətindən səmimi olaraq bilmirləri soruşurlar. Bəzi yaramazlar isə fürsət düşüb əllərinə Ərəstun Uruşlu'nun ləkələmək üçün ağızlarına gələn danışırlar ki, güya Ərəstun Uruşlu Azərbaycan necə getdi, niyə getdi, deməli bu agentliyi kiməsə işləyir. Da demirlər ki, o məntiqindən yanaşsalar, gələk onlar Əli Kərimlindən şübhələnirlər ki, nə yaxşı Əli Kərimlə həbs olunmur, nə yaxşı Arif Hacılə həbs olunmur, nə yaxşı özünü müxalifət güya partiyasının sədri elan edən adamlar həbs olunmur. Olar ki, güya hakimiyyəti onu dava aparırlar. Ərəstun Uruşlu heç bir vaxt hakimiyyəti onu dava aparmayıb ki, mübazə aparmayıb ki. Ərəstun Uruşlu, əsən vətənilər, mütəxəssisdir. Təhlükəsizlik üzrə, son vaxtlar maşallah həm də elə hərbi işlər üzrə mütəxəssis olubdur. Hətta mən sizə deyim ki, məhkəmə hüquq da mütəxəssis olubdur adam. Və beynəlxalq siyasətlə, analizləri ilə bağlı məşhurdur. Bu adam niyə getməmədi Azərbaycana, başa düşmədim. Niyə bu bəzi adamlarda belə bir fikir yaranıb? Ərəstun bəy daha çox Azər Freedom'da çıxışları ilə geniş kütləyə, belə deyək də, məşhurlaşdığına görə, çox adam mənim buradan danışdıqlarımı özünə rast olmayaraq, təhtəşüyl olaraq, eyniləşdirirlər Ərəstun Uruşlu ilə. Sanki Ərəstun Uruşlu bu şeylər deyək ya şərit mən dediklərimə. Dostlar, Ərəstun bəy kifayət qədər məndən fərqli olaraq təmkinli, sözünü ölçüb, biçib deyən adamdır. Çünki siyasi mübarizə aparmır. Siyasi mübarizə mən aparıram. Siyasi mübarizənin öz metodları var. Hakimiyyətə qarşı mübarizənin öz metodları var. Mən o metodları tədbiq edirəm. Ərəstun bəy mütəxəssis kimi vətənində olan problemlərdən danışır. Tərtər cinayəti, əsrin cinayətini birinci gündən bu günə qədər təqib edən tək adamdır. Kim özün siyasətçi adlandırır, kim mütəxəssis özü bilər. Hamın gözü qabağında baş verir bu şeylər. Və Ərəstun bəyin Tərtərlə bağlı danışdıqları, burada İlham Əliyevin özünə və yaxud onun arvadına sataşası bir söz demir. Onları təhqir eləməyib, bir şey eləməyib. Niyə həbs olunmalıdır? Niyə getməməlidir, gedə bilməməlidir Azərbaycana? Dostlar, bir şey bilərsiniz, Azərbaycanda bir İlham Əliyevə, bir də Mehriban Əliyev arvadına, onun ümumiyyət ailəyə də toxunma, qalan neyin isən elə, belə bir hamı icazə verilibdir. Bütün jurnalistlər, bütün parti sədrləri görmürsünüz, çıxırlar ürəklə döşürdü, danışırlar. Məndən başqa, bir baxın görün, bir nəfər siyasətçi Azərbaycanda
İlham Əliyev hakimiyyətin əleyhinə iş aparır yoxsa yox? Bir baxın görün siz, bugünə qədər hansı partiya sədri İlham Əliyevin istifasını tələb eləyib? Ya tribunada, mitingdə, ya da elə özü efirlərdə. Bir baxın da diqqət edin. Ərəfsin oruçluğun Azərbaycana gelişindən şübhələnən adamlar gərək, yenə deyirəm, o partiya sədrlərinin şübhələnsinlər ki, onlar nədir yaşayırlar? Nətər ocu, qurbanı evəşir, dağıdırlar. Körpə baralarını çölə atırlar. Qurban Məmmədovun ailəsindən bir nəfər də olsun dövlət büdcəsində əmək haqqı almır. Bu adamlar hamısı maşallah bahirədə işləyiblər, milyonlarla pul qazanıblar. Zaman zaman görüblər ki, atıblar, cəzalandırılıblar. Və Ərəfsin Oruçlu o müsahibəsində bəzi adamların ünvanına dediyi fikirləri mənim dostum Şahəddin bəy o dünən yasırağa gün efirində mənim ünvanıma yazır ki, güya Ərəfsin Oruçlu belə deyib, o demək, yəni Qurban Məmmədov pul atıb qaçıb Azərbaycana. Dostlar, Ərəfsin bəy konkret olaraq onun əleyhinə böhtən atan gədəgüdüyə o cavabı verir. Onun nə mənə aidiyyatı var, nə Azərbaycanı tərk edən 100 minlərə, milyonlarla Azərbaycanlıya. Ərəfsin bəy gözəl bir nə deyir. O hər sözünün çəkisini bilir. Hər söz ağzından çıxardandır, mində ölçü bir sən adamdır. Ona görə də mən çox xahiş edirəm. Bu qadrları niyə verirəm? 2014-cü ildə deyibdir. Bir baxın görün, 2014-cü ildə dedikləri ilə bugün Amerikadan dediklərinin nə fərqi var? Baxın. Nədən dolaşırız? Biz artıq fəlakətlə üzüzəyik. Biz kriminal bir dəstəklə üzüzəyik, qardaşlar. Burada nəinki qayda yoxdur, qanun yoxdur. Burada heç elementar insani düşüncə yoxdur. Dünən təşkil bir tədbirlə bağlı saat 8-in yarısında... Baxın, görün, Ərəfsin Oruçlu 2014-cü ildə Bakıda daha kəskin, eşitdiniz ifadələrini. Bir daha kəskin, yoxsa Amerikadan danışıqları? Hə? Adam Bakıda danışıb da mənimki bu şeyləri. Sadəcə olaraq bəzi bir dəstə var. O, küsə uşaqları ki var. Küsə uşaqları mı onlara deyirəm? Onlar əllə verib Ərəfsin Oruçlunun şəxsiyyətlə ləkə salmaq üçün ağızdağı yerlərini uydurub yayırlar. E-mail almışam, zəng almışam. Şəhla xanımın tədbirinlə bağlı. 80-ə qədər insan araşdırmalarda iştirak edib. Mehman bəy də, mən də, biz orada məruzəçi olmalıydı, panel çıxışçısı. Marriott kimi bir otel dünya brendlərindən biridir. Tədbirə bir gün qalmış, axşam saat 7-nin yarısında zəng edib deyir ki, biz tədbiri təxirə salmışıq. Qardaşlar, biz nədən danışırıq? Azərbaycanda adi bir tədbir keçirmək üçün ya gedib bu hakimiyyətə yaltaqlanmalısan, ya onun əlaltılarından birinə yaltaqlanmalısan. Azərbaycanda beynəlxalq təşkilatlar simasını o qədər itiribdir ki, şəxsən mən onların artıq heç görüşmürəmdir, çünki ürəyim bulanır onları dinləyəndə. Biz vətəndaş cəmiyyəti inüstarıyıqsa, biz vətəndaşlarla işləməliyik. Bilirsiniz, bunun qarşısına güc qoymasan, bu hesablaşmayacaqdır. Burada yoldaşda bir yazı ki, bəs Abid Qafarov bunlara nə həbsələ edilər? İlham İsmail Aslan oğlunu. İlham İsmail demişkən, yoxda yazıma bir şey düşdü. Mən o günləri efirdə dedim, mənə su adam dedi ki, İlham İsmailin oğlu Dərədozluğa görə saxlanılı. Mən dedim ki, onun ailə işləri bizdik deyil. Sonra da mənə bir dostumuz bir məsələni xatırlatdı. Dedi, Qurban müəllim, sən necə səhv edirsən? 2017-ci ildən bu İlham İsmailin belə canfəşanlığına, tərtər işində bəzi cinayətkar qruplara, hakimiyyət orqanlarına yaltaqlanmağının, işləməyinin səbəbi səncə nədədir? Dedim, adam işləyir də, agent vəzifəsi budur da. Adama pul verir, bilmirəm. Dedi, yox, oğlu ilə bağlıdır. Sən demə bu yaramazın əzəb edənlər, oğlunun haqqında cinayət 2016-cı ildə qaldırılır. Bu binamız gədə də İlham İsmail. Bu da oğluna görə sən demə. Necə ki, Cəmil qızına görə şantaj olunmur. Bu da oğluna görə alçaqlıq edirmiş ki, bəlkə güzəş deyirlər, amma oğlunu deyə tutublar. Gelməyəcəm, şunu deyim. Oğluna görə bu namussuzluq edir. İlham Aslanoğlu və Abid Qafarovun həbsi. Dostlar, bir şey biləsiniz.
Təbii ki, hamısı bizim üçün əzizdir, dəyərlidir. Əvvəla, istəsələr və bacarsalar, tərtər cinayətini törədənlər sabah Ərəstin oruçluğunu da şərliyib, cibinə nəşə atıb, üzünə bir polis qoydurub, bir əxlasız qadın qoydurub, tuta bilərlər. Azərbaycan adamı həbs eləmək üçün hüquq əsası ehtiyac yoxdur. Bacarsalar, yenə deyirəm, gücləri çatsa, Ərəstin oruçluğunu da şərliyib, İlham Mastanoğlu və Abid Qafar ötürü tuta bilərlər. Əvəz bəy tutduqları kimi. Amma bir şeysi nəzər alın ki, Ərəstin oruçlu Amerikadan istəyildi, yaşıl fəaliyyə göstərir və müəyyən dairələrdə, yəni beynəlxalq səviyyədə çox ciddi dairələrdə tanınır, bilinir. Ərəstin bəydən müəyyən geosiyasi məsələlərlə bağlı müəyyən orqanlar məsləhətlər alırlar, onun fikrini qiymətləndirirlər. Ərəstin oruçlu beynəlxalq səviyyədə bəzi təşkilatlarla əməkdaşlıq edir. Yəni onların işçisi demək haqqı alırlar da. Onlara analizlər verir. Ərəstin oruçlu sıradan biri deyil. Ki öyle ya şəhərliyib tukoyla səhəriyə da dur baxa da, dünə də dura baxa. Hakimi gözə başa düşür ki, Ərəstin oruçlunun başından bir tükəski olsa, Amerika Birləşmiş Ştatlarından hansı ultimatumlar gələcək, hansı sanksiyalar başlayacaq. Amma yenə deyirəm, Azərbaycanda rejim elə vəziyyətdədir ki, Biden də gəlsə Azərbaycana əllərinə keçdi, istəsə də Biden də cibinə nəşə atıb tutarlar. Çünki heç bir ləyaqət yox, heç bir məsuliyyətisi yox. Bu günləri mən bir yazı oxuyuram, Fazıl Mustafa'nın güya qatillərin tutublar, nə iniblər, belə bir ifadə işlədirlər. Şiyə, necə yazıb? Şiyə məhzəbindən olan din adamları. Belə bir təzə termin tapıblar. Şiyə məhzəbindən olan din adamları. Azərbaycanda konkret olaraq şiyətliyə qarşı müharibə edən olur məhzəb vətənlər. Şiyələrə qarşı yox ha, şiyətliyə qarşı, ideologiyanın özünə qarşı. Çox təəssüf ki, bizim bəzi şiyə qardaşlarımız da buna bəhanə veriblər uzun illər ərzində. Nağıllar danışmaqla, uydurmalar danışmaqla. Əsl o şiyəliyin mahiyyətinə, yəni Həzrət Hüseyin məktəbinin, o fəlsəfənin əsas məğzi qaldı kənarda, o şəhdi ruhiyyəsinin təbliğatı qaldı kənarda, aş bozbaş, xaşa baş qarışdı, nağıllar, Həzrət Abbas göydən məllim, kran yendirdi, tramvay qaldırdı, neynədi, gizli şeylə danışmaqla, pirdən, nəvim, daşdan, qaloşdan imdad dilənməklə şiyəliyə hürmətdən saldıra bəhanə verdilər, amma bütün bunlar əsas vermir ki, Azərbaycan hakimiyyəti bugün ikinci bir tərtəri törətsin. Hazır olun, əzizim vətənlər, ehtiyatlı olun, açın qulağınızı eşidin. İkinci tərtər əməliyyatı Azərbaycanda keçirilir, bu dəfə bəhanə İrandır. O zaman güya ermənilərə seksual xidmət göstərirdik, indi də İrana nəsə xidmət göstəririk. Bugünə qədər fikir verin, eynən tərtərdəki kimidir. Bir dənə də olsun subut otağa qoyulmayıb, adamlar tuturlar, adamı uşağı, cavan uşağı çıxardılar efirə, uşaq başı danışmağa ki, nəmənə kimi tapışıq verdi, nəmənə nədir, eynən tərtərdəki kimi. Tərtərdə də çıxartmışlar efirlərə, deyirlər ki, mən apardı erməni satdı, mən 30 ay erməni satmışam, erməni mən zorluyum, adam özü yazıb, eşşək boyda gedir özü istəyir bir fayda görə. Dana boyda adam yazır ki, məni erməni zorluyub, ha kişi, başa düşürsünüz? Baxırsan, dağ boyda adamdır, yazır ki, mən erməniyə seksual xidmət göstərmişəm. İndi aydın oldu ki, yox, elə şey olmayıbdır. Bugün də eyni şey davam edir. Burada mən müraciət edirəm Əlinə Qeyvə, İləm Əliyevə, Bilad Eyvazova. Bu yaramazlığınıza son qoyun. Əgər siz doğrudan da kiminsə casusluğunu sübut eləmişsinizsə, sübutu qoyun ortağın, sübutu. İşgəncə ilə etirafı yox. Sübut. İrana hansı casusluq edilib? Kim, mən də maraqlıyam. O casusluğun tapılmasını mən maraqlıyam. Ki, kimdir mənim dövlətimi satan namussuz? Ona tapılmalıdır, amma sübutuna bu günləri şəkil paylayırlar, nə bilim, ad, soyad yazırlar. Adamlar tap tutulmuyor bey, akilər. Adamın ifşa olunmuyubdur. Əgər doğrudan da Fazıl Mustafa'nı güllələyən tapısınızsa, verin nefirə, kadrları verin nefirə, şəkilin verin nefirə, ne zor fadisə? Nətər oldu, siz Mehribanın deməli tükanında hüzum eylən adamı 24 saat 8 keçməmiş, tutuz öldürdünüz, tapdınız öldürdünüz güya.
Bilinmirəm o da ki, öldürülən adam doğrudan oldu yoxsa yox. Deyirlər ki, adı bir nəfər öldürdü deyir ki, tapdıq, adam dadı getdi. Biz tapdıq. Hə, tapmışsan 10 saat, 15 saata. Bu nədən o deputatova güllə tanısan, neçə gündür tapa bilmirsən? Tapmışsansa qoy o sarğa subutu. Dostlar, bu mövzuda mən ayrıca qayıdacağam. Amma diqqətlə qulaq asın görə Ərəs Nuruşlu 2014-cü ildə 9 il bundan öncə nə deyib? Məhdudlaşdıracaq, buranı da məhdudlaşdıracaqdır. Məhkəmə deyirsiniz, mən hər yoldaşım vəkildir. Yüksək məhkəmə instansiyalarından birindən qərar aldı. Deməli, apellyasiya şikayətinin rədd olunması haqqında. Şikayətçinin adı burada birdir, ikinci səhifədə ayrıldı. Burada hakimin adı birdir, altından imza atıbdır, başqa addır. Görün, bunlar nə qədər laqeyd, etinasız yanaşırlar ki, bu bədbəxtlər ya öz adını oxuya bilmir imza atır ora, ya bu ümumiyyətlə oxumur. Arkadaşlar, bizim reallığımız budur. Biz vətəndaşlarla işləməliyik, biz vətəndaşlara başa salmalıyıq ki, arkadaş, səni məhv eləyiblər, ey artıq. Sənin xəbərin var bundan. Bu sözü Ərəsli Oruçlu deyib 2014-cü ilə 9 il bundan öncə. Vətəndaşların məhv ediblər, xəbərim var. Vətəndaş cəmiyyətini gətirib bir dənə QHT-yə quraşdırmaq, bağlamaq lazım deyil. Azərbaycanda QHT sektoru yoxdur. 5 dənə donorun Ərəsinin özünün 3-4 dənə klienti var. Baxın, illər boyu net eyni təşkilatlara qrant verir. USAID illər boyu eyni təşkilatlara qrant verir. Necə olur ki, bu təşkilat 3 il əvvəl bir sahədə işləyirdi, ona dair qrant alır. Bugün tamamilə başqa bir sahədə eyni yerdən, eyni donordan qrant alır. Alsın, hal boşlar olsun. Mənim təşkilatım heç qeydiyyatda deyil. 2004-cü ildə sənət verəndə dedilər ki, 2 dənə təhlilinizi oxumuşum. Heç ağlınıza da gətirməyin müraciət edəmək. Dedi, sağ olun. Sağ olun. Bizim onsuda... Dostlar, mən yazışmalara belə ara bir baxıram. O gün axşam, o gün deyəndə Fazilin vurulduğu deyilən gecə biz dostlarla 6-7 nəfər konferans elədi, müzakirə edirdi. Mən onlara bir sual verdim, hamı çaşdı qaldı belə. Dedim, Fazil doğrudan vurublar. Fazil doğrudan vurublar. Bir gedin xarşım yanına bir baş çəkin, yarasına baxın, görün, hardan dəyib güllən, necə hardan gidib, hardan çıxıb. Başa düşməli, bu nə terrorçu, necə adam öldürəndi ki? Avtomatla gəlirlər adamı öldürməyə. Öldürə bilmirlər. Bu nə şeydir bu? Bu İran, ya o qədər belə qabiliyyəsiz terrorçu hazırlığı. Gedin yoxlayın, xarş edirəm. Mən bilmirəm vəziyyət necədir. Hər halda indi göstərəcəklər, Fazil özü çıxacaq, yarasını da göstərəcək, necə olub hadisə danışacaqlar. Amma mən bir şey bilirəm, bu bir oyundur. Mənim millətimə qarşı növbəti bir oyun qurulub. Yenə deyirəm, tərtər başqa bir ad altında, bu dəfə də İrana işləmək adı altında xalqımızın gənclərini, o işıqlı balalarımızı məhv eləmək üçündür. Ayıq olun millət. Mən belə baxıram bəzi jurnalistlər, eynən tərtərdə o vaxt başladıqları kimi, 2017-ci ildə necə ki, İlham İsmail kimi gələlər, başlamışdılar, Əli Kərimli oradan gəlməz, zahid buradan döşülədə qoymaq, xəyanət var, şumluyu neynin, indi də başlayıblar. İran casusları belə getdi, bunları öldürmək, asmaq lazımdır. Bu barədə yazan bəzi jurnalistləri mən görürəm, bəzi yalı görürəm, təəccüblənirəm mən belə, məhəddəl qalıram ki, ilahi. Hələ də başımıza bu qədər müsibət gəlib tərtər boyda. Hələ bu millət alimiyyib. Hələ də onun peşindədirlər ki, ha kişi, hara tələsirsiniz? Tutun, ifşəriyin, subutları qoyun ortalığa. Ondan sonra hamı desin ki, bu vətən xaini balsaq, İran casusluq edilmiş. Bu günə qədər bir dənə də olsun subut yoxdur ortada. Mən buradan müraciət edirəm hüquq mühafizə orqanlarına. Təbii ki, Azərbaycanda hüquq mühafizə orqanı yoxdur. Ulan başçıları rüşvətxor cinayətçi adamısı da. Məsələn, Kamran Əliyev baş prokuror özü rüşvətxorun biridir. Bəybara Sönövdən 200 min dolar rüşvət alıb. Dostlar. DTX-nın sədri Əli Nağıyev cinayətkardır. 200 min dolar rüşvət alıb. Daxişlər naziri Eyvazov gündə bir cinayət baş verir. Daxişlər nazirliyində nələr eləmirlər? İlham Əliyev də onlara yaxşı işıq yandırıb. Hələ 2005-ci ildə
yazı gəlir də. İlham Əliyev dedi ki, necə ki, mən prezidentəm, polisi cəzalanmağa qoymayacağım. Nə nisəli, minin bu milləti. Bu da minirlər. Eyvaz o vilayət başlı olmaqla, minirlər də səni minir. Xalq səni minir. Üz işlerimi, bizi heyvan kimi, eşşək kimi xalqımızı minirlər. Qutadı yetdi də bu göz qabağına dər şey. Suud da yoxdur. Kimə müraciət edəcək sanki? Cinayətkarə sən nə... Mən kimə burada müraciət edeyim ki, filan şeyi belə araşdırın. Kimə? Yox deyə Azərbaycan hakimiyyəti əsən vətənlər. Düşüb cinayətkar gədəgüdənin əlinə biz bu rejimi dəyişməliyik. Bizim başqa yolumuz yoxdur. Bir baxın tərtərdə. Cinayətkar bəlli. Sərəsəkənlər ad deyirlər. Yüzəllərin deyirlər yüz sözlərini. Min dənə subut, ay kişilər. Dövlət səviyyəsində cinayətkarları müdafiə eləməyə çalışırlar. Qoruyurlar, açıq şəkildə qoruyurlar. Və bu barədə 9 il bundan qabaq ölkədəki ümumi hüquqi vəziyyətlə bağlı Ərəstü müəyyən görünə deyib. Ərəzlərdə Allah fikrimiz yoxdur. Biz aslında yazırıq fikrimizi deyirik, bütün dünyada da okunur. Amma söhbət ayrı şeydən gelir. Söhbət ondan gelir ki, bu işdə bizim hamımızın günahımız var. Bax, bu sözü mən deyirəm. Bilirəm, kimlərsə incəyəcəkdir, kimlərsə deyəcəkdir ki, ki, hərliyib, fırlayıb, gətirib söhbəti çıxardıq QHT-lərin üzərinə. Bəli, əlbəttə gətirib çıxardacağım QHT-lərin üzərinə. Heç kimsəsini çıxartmadı ki, Azərbaycanda vətəndaş cəmiyyətinin fəaliyyəti ilə bağlı, Azərbaycanda insanların hüquq və azadlıqlarının məhdudlaşdırılması ilə bağlı parlamentin bütün o agresiv qanunvericiliyini hazırlayan adama USAID niyə milyon yarım dollarlıq qrant verir? Nəyə görə verirsiniz? Bunu eləsin deyə. Onda boynunuzu alın, onda riyakarlıq edib demokratiyadan danışmayın. Onda sifətinizə sifət keçirib insan haqlarından danışmayın. Sizin simanız budur, əsl simanız. Mən ona görə deyirəm ki, bütün beynəlxalq təşkilatlarla əlaqələri kəsmişəm. Birinci, bunları bəykut eləmək lazımdır. İkinci, vətəndaşlarla işləmək lazımdır. Vətəndaşlara başa salmaq lazımdır ki, biz fəlakətə gedirik. Burada artıq qanun, manun, bunlar qutardı. Bu keçən mərhələ idi. Bunu 5 il qabaq eləmək olardı. Gedirsən, deyir ki, eləmirəm, bəs salam. Hökməndir ki, bunu götürsün, yazsın, eləmirəm, altından imza atsın. Başqa cür yazır, imza atır da. Və nəhayət, başqa bir məsələ. Biz elementar mexanizmlərdən istifadə eləmirik. Mən Şəhvan xanımdan e-mail aldım. Zəng elədi işçisi, dedi ki, bəs belədir, təxirə düşürdü. Mən gəldim bu tədbirə. Amma mən məmnuniyyətlə istəyərdim ki, saat 11-də biz gedək Meriyotun qabağında yığışa hamımız. Fikir eləməyək, dav eləməyək. Dəvət olunan jurnalistlər də gəlsin. Biz yazaq bunu, çəkək. Sosial şəbəkələrdə, Twitterdə, Facebookda bütün tanıdığımız tərəfdaşlarımıza, jurnalistlərimizə yayaq bunu ki, Azərbaycanda Meriyot sifarişlə işləyir. Qoy Meriyotun biznesinə bundan ziyan dəysin. Biz bunu da eləmirik. Eyniylə, başqa atel brendləri də Azərbaycanda bu cür davranır. Qardaş, müqavilə öhdəliyi anlayışı var. Müqavilə imzalayır. Öhdəlik götürür ki, onu yerinə yetirməlidir. Və deyir, mən ləğv eləmişəm. Və bu özbaşınalıqda biz nədən danışırıq hüquqdan, qanundan? Tamam, gəlin özünüzə alın. Dostlar, Ərəstun bəy bu çıxış eləyibdir ki, 14-cü ildə Bakıda. Ki, vətəndaş, səni məhv ediblər, xəbərin var. Ölkədə qayda-qanun yoxdur. Onda nə yaxşıdır? Fikirləşmə edəcək, bu indi tutmurlar. Elə adam tutmaq asaq şeydir. Elə istərli adam nə danışır, kim nə danışır, haqqı deyir, hamı tutmalıdır. Təbii ki, beynəlxalq təzyiq olmasa, çəkinməsələr, tutarlar. İləmə eləyib, hər şey eləyər. Görsətdim də mənsə, İləmə eləyib. Ermənistan haqqında nələr danışır. Özünün və dədəsinin Azərbaycanda, özünün arvadının, dədəsinin, qızlarının, nazirlərinin Azərbaycanda elədiklərini yazıq Paşinyan adına yazır. Paşinyanda olan təmizliyi mində biri, İləm Əliyev, sənin nəslində yoxdur, sən bunu bilmirsən ki, Paşinyan düşməndir, Ermənistan düşməndir, o başqa şeydir. Paşinyan şəxsiyyət kimi səndən 1000 dəfə təmiz adamdır. O millətinə qulluq eləyir. Sən mafiya, sən tayfana qulluq edirsən, sən beynəlxalq güclərə qulluq edirsən, sən xalqa qulluq eləmirsən. Paşinyan isə Ermənistan xalqına qulluq eləyir, xidmət eləyir.
Dostlar, Ərəsli Oruçlu 9 ildən sonra Bakıda yenidən görünlə danışır. Xahiş edirəm, hamı diqqətən qulaq assın. Mən ona tərtər qətliamı deyirəm. Bu sözün həqiqi mənasında qətliamdır. 2000 insanı götür işgəncə ver, vəhşilik törət, nə bilim, ləyaqətini alçal, şikəst elə, mən casus axtarıram. Məlum məsələdir ki, bu ssenaridir. Casusu belə axtarmırlar. Casusu hərbi prokurorluqla Müdafiə Nazirliyi axtarmır. Casusu DTX axtarır. Uzaqbaşı onun hansısa qurumları axtarır. Və yaxud ki, casusluq edən varsa hərbi tribunal qarşısında. Səs varmı? Səs normal gəlirmi dostlar? Xahiş edirəm, yazın zəhmət olmasa. Səsdə bir problem yoxdur ki. Lütfən bəyənin və paylaşın. Və Rusiyada olan dostlar, bizə maddi yardım göstərmək yaddan çıxmasın. Azərbaycandan olan qardaşlar, İlham Aslanoğlu'nun hesabına 1 manat hesabı, biz ayın 11-dən başlamışıq bu kampaniyanı. Görə, aprel ayının 11-nə qədər 80 minlik Azərfizi maliyyası Azərbaycanda yaşayanlar nə qədər yardım edəcəklər? Neçə nəfərik biz, neçə nəfər fəal insan var ki, 1 manatından keçməyə hazırdır və yaxud da ən azı 1 manatını keçirmək üçün 5 dəqiqə vaxt verməyə hazırdır. Lütfən, Bakıda yaşayanlar, Azərbaycanda yaşayanlar, Azərfizi maliyyası üzvləri, o 1 manatınız, 10 manatınız, 100 manat fərq eləməni nə qədər bacarırsanız, İlham Aslanoğlu'nun hesabına keçirin. Lütfən, xahiş edirəm. Bizim eşitor efirə bilmirəm, niyə vermir o hesabı. Yəqin mən özüm onu verim efirə. Tapa bilsəm onu da. Efirdə görürsünüz. Xahiş edirəm, Bakıda Azərbaycanda yaşayanlar, 1 manatınızı əsirgəməyin bizə. Rusiyada yaşayan qardaşlar, yardım eləyin. Mən bu ay 1200 cəmiyyətə vaxtı, 1200 manat cəmiyyəti Rusiyadan pul yığılı uşaqla düzəldə bildilər. Biz bir işçimizin əmək haqqısını vermək üçün. Biz bu qaydada bu işi ürəyimiz istəyən, xalqımıza lazım olan qaydada əsən vətənlər apara bilmərik və bu işin heç bir nəticəsi olası deyil. Mən 5 ildə danışıram, 15 ildə belə danışa bilərəm. Amma bu işin başqa təşkilatı məsələləri var. Onlara da pul lazımdır. Pul mənim şəxsi ehtiyaclarım üçün yox. Mənim şəxsi ehtiyacım yoxdur burada dostlar. Allah İngilizin bayrağını uzuləsin. Yaşayırım burada İngilizlərin hesabını. Amma qurtulmaq istəyirsinizsə, 1 manatınızdan keçiniz olmasa. 1 manatınızdan. Səs varsa davam edək. Amma baxın, Afət xan, 18-ci ilin mart ayında ilk dəfə 17-ci ilin dekabrında bir yazımda xatırlatmışdım bunu. 18-ci ilin mart ayında ilk dəfə Tərtər qətliamından bağlı geniş yazım olub bloqumda. Sizin həmkarlarınız bir neçə jurnalist, bir neçə media vasitəsi həmin yazılara istinad edib, onları paylaşıb. Mən bir daha fürsətdən istifadə edib, onların hamısına təşəkkür edirəm buradan. Böhtandı, yalandı, erməni dərmanına su tökür, ermənilərdən pul alıb yazır, nə bilim, proyekti, amerikalılardan nə bilim, nə, bir yaramazın biri yazmışdı ki, amerikalılar bundan kanalizasiya kimi istifadə edirlər. İndi mən gəlmişəm ölkədəyəm, bütün o kanalizasiyaları xatırladacam, bunlar fərdi məsələdir, bunu qoyduq qırağa. Nə oldu bəs? Hanı o casuslar? Dövlətə xəyanət ittihamı verilmiş, mühakimə olunmuş, 15 il, 18 il, 20 il, ömürlük həbs cəzası almış adamlar azad olub. Ərəstun bəyin bu burada verdiyi sual dediyi məsələlər ki, var dostlar. Bütün işlər üçün kesərdidir. Tərtərdən bir danışanda yüzü verirdilər. Ərəstun bəyə də, bizə də, mənə ümumiyyətlə də ağızdan yerən deyirdilər də. Ki, mən vətən xainiyəm, nə bilim. Biz ordunu hürmətdən salırıq, qələbəni nəsə görmədik. Kişi danışırdılar. Hamı çalışırdı ki, tək açılmasın bu iş. Nə oldu? Bu gündə Əlin Ağayevin və Kamran Əliyevin rüşvət alması faktını gizlətmək üçün hürmətli, çox təəssüf edirəm mən Heydər Oğuzun tutduğu mövqəyə görə. Dəhşət mənə çox pis təsir edibdir. Amma o biz müzakirəni aparacaq axıra qədər. Bu gündə həmin argumentlərlə Heydəroğlu başqaları, bir neçə deputatlar, başda Fazıl Mustafa olmağına ələ verib mənim əleyhimə təbliğat aparırlar ki, sən demə, mən bunu ona görə gündəmdə müzakirə edirəm ki,
casus tuturmuş Əlin Ağayev. Güya dövlətin təhlükəsizliyi ondan asılıymış. Mən buna mane oluram. Ya ben Ermeniyim, ne ben düşmənim. Heydər Oğuz demək istəyir ki, Heydər Oğuz mənim daimin çox adam bilmir dostlar. Heydər Oğuz gözəl insandır, yaxşı şairdir. Mən onu çox istəyirəm. Mənim daimin qaynı oldu. Bizim tayfanın ən sevimli övladlarından biridir. İndi bilmirəm nəyə görəsə bu işləri görür. Allah canını sağ eləsin. Amma ürəyim ağrıdır, narahatım o şeylərə mən. Görün mən Heydər Oğuz'un vətəndaşı olduğu, mənim qohum qardaşımın vətəndaşı olduğu dövlətin mən düşməniyəm. Heydər Oğuz çox istəyir Azərbaycanı. Ona görə Əlin Ağayev müdafiə edir. Belə yaramaz, belə yaramaz. Qətiyyən. Azərbaycanda bu dövləti, bu xalqı məndən çox sevən adam yoxdur. Demir ama mənim qədər o sevə bilər hamı. Siz hamınız mənim qədər sevə bilərsiniz, mən də sizin qədər. Güya kimsə iddia eləsə ki, güya məndən çox sevir bu milləti. Məndən çox məsuliyyət istəyir, yalanlar. Bu şeydir. Mən özümü tanıyırım, mən bilirəm kiməm. Allah bilir ağabey kiməm. Yəni, arasın mənim dediyi bu argument ki var. Bu argument bugün də hansı cinayət üstünə geçsin, hansı vəzifəli şəxsin geçsin üstünə dərhal 5-10 dəfəyə tapılır ki, vaa, indi şey olar ha, ha indi bunun üstü yeridir. Ha, bunu danışmaq olmaz axı indi. Təhlükəsizlik var. Əziz vətənlər, dövlətin təhlükəsizliyinin təminatçısı sənsən, xalqsın. Xalq. Xalq. Xalq ordu vasitəsilə xarici hücumdan qoruyur, xalq polis vasitəsilə daxil təhlükələrdən qoruyur. Eşidirsiniz məni? Başa düşdünüz nə demək istəyirəm? Əlin Ağayev dövlətin təhlükəsizliyini qarantzadı deyil ki. Əlin Ağayev rüşvətxor bir məmurdur. Kamran Həliyev baş prokuror kimi heç həll eləmir. Adam elementari sadə bir rüşvətxor korrupsiyonerin biridir. Adam cinayətkardır. İndi biz bunların üstə getməyək ki, biz beynəlxalq səviyyədə nə bilim nəsə problem var. Biz bunları ifşa eləməyək ki, Ermənistan var, nə müharibə gedirsən, nə bizə İran hücum eləyəcəkdir. Ay kişilər, başa düşün. İstənilən halda, istənilən şəraitdə cinayət varsa, mütləq cəzalanmalıdır. Əgər biz bunu eləməsəydik, təhdir asılmazdı ki. Ərəstun mən çox ciddi mesajlar verir xalqa. Bəraət verildi onlara. Bəraət verildi, bəli. Əsas məsələ. Belə bir şey olmuşdu mu Azərbaycanın tarixində? Xeyr. Casusluq olmuyordu. Onda sual olunur ki, bunu törədənlərin məqsədi nə idi? Aprel döyüşlərindən sonra. Bəli. Və ən öndə gedən hərbiçiləri, ən cəsarətli insanlarımızı. İndi bir şeyə diqqət yetirin. Deyirdik ki, Polad Həşimovun özünü belə satqın çıxarmaq istəyiblər. Ermənilərə işləməkdə iddiam eləmək çıxarıblar. Başlayırlar, nə danışırsınız? Polad Həşimovun adınla siz spekulyasiya edirsiniz. Bir qrup yaramaz var, sözün həqiqi mənasında, muzlu yaramaz. Oturub bu cinayətkar dəstələrin əlində alət kimi istifadə olunur. Hər cür böhtan atırlar, şər, təhqir. Amma görürsə, əhəmiyyət vermirik. Niyə əhəmiyyət vermirik? Çünki gördüyün işin əhəmiyyətini kiçiltmək lazım deyil. Tərtər məsələsi, Azərbaycan xalqının qürur ləyaqət məsələsidir. Bunlar sənədlərdə, məhkəmə hökmlərində rəsmiləşdiriblər ki, Azərbaycan hərbiçiləri, zabiti, əskəri, demək, maxesi, nə bilim, giziri ermənilərə seksual xidmət göstəribdir. Bu, Azərbaycan xalqına təhqirdir. Bu, 50 ildən sonra, 100 ildən sonra üzə çıxacaqdır. Ona görə bunu kiçiltməyə. Mən deyəndə ki, tərtər işinin araşdırılması Azərbaycanı ya mərd, ya xilas edəcək. Bunu mən havadan deməmişəm. Bu iş imkan verəcəkdir ki, o düzgün aparılsa, onu düzgün hüquqi dəyərləndirmə aparılsa, Azərbaycan 5-ci kolonunun, Rusiya 5-ci kolonunun ən önəmli figurlarından təmizlənsin. Və bu, Azərbaycanın müstəqilliyinin möhkəmlənməsi üçün, suverenliyinin möhkəmlənməsi üçün, dövlətin özünün möhkəmlənməsi üçün, cəmiyyətin özünə gəlməsi üçün, cəmiyyət, hakimiyyət arasında bugün olan o ziddiyyətlər mi deyək, uçurum mu deyək, çatlar mı deyək, onların aradan qalxması üçün və ümumiyyətlə, Azərbaycanda normal siyasi sistemin oturuşması üçün bu, son dərəcə əhəmiyyətli bir məsələdir. Dostlar, Ərəstun bəy Rusiyanın önəmli figurlarından təmizlənsin deyəndə sizcə kimləri nəzərdə tutur? Siz şəxsən
Rusun Rusyan adamları deyəndə kimləri tanıyırsınız? Yaza bilərsiniz bu söhbət pəncərəsində. Mənim üçün sizin fikriniz maraqlıdır. Hər biriniz kimi başa düşürsünüz siz? Yazın zəhmət olmasa bax. Rusiyanın et adamları deyəndə siz kimləri tanıyırsınız? Kimlə şübhələnirsiniz? Ümumiyyətlə kim hamının fəaliyyət göz qabağındadır da? Sizcə orduda ya dövlət orqanlarında Rusiyanın adamı deyəndə kimlər var? Bu da qardaşım yazdı ki, iləməliyib başda olmağını. Təbii, təbii. Am yazı iləməliyib. Amma başqa şeydə var, faktlar var. Siz bilirsiniz ki, son illər Ramiz Mehdiyev haqqında, Nəzmədin Sadıqov haqqında dəfələrlə partiya sədrləri, ayrı-ayrı adamlar ziyarlı danışıblar. Hətta Ramiz Mehdiyevdən çıxarılandan sonra bir sürü düşdü üstündə də belə ixtilaf sürdülər. Son maraqlıdır. Heç birində məhkəmə verilmədi. Nəzmədin Sadıqov haqqında nələr deyilmədi? Məhkəmə verilmədi. Heç biri çox maraqlıdır. Nəzmədin Sadıqov üzlə deyirlər ki, sən agentsən, sən casussan. Adam verir məhkəmə özü müdafiə edəmir. Ramiz Mehdiyev üzlə dedilər ki, qoca kaftar, sən alçaq adamsan, sən xalqı anasını ağlatmışsan. Verir məhkəməyə, demək ki, ay kişi, mən agent deyiləm, mən casus deyiləm. Dostlar, bir şey bilərsiniz. Tərtər məsələsi niyə biz üstündə bu qədər ciddi dayanmışıq? Və sonra qədər gedəcəyik. Niyə? Ərəstu, mən burada ciddi mesajlar verdi. Qədən qulaq alsın. Tərtər Azərbaycanı ya xilas, ya məhv eləyəcək. Tərtərə tam ədalət gələcəksə, Azərbaycan xilas olacaq. Çünki tərtəri o zaman törədənlər, o dörd dövət orqanının bircə bəyanatını təşkil edən adam əzsən vətənlər, o zaman prezident aparatına rəhbərli eləyən Ramiz Mehdiyev idi. Və onun tapışıqlarını izləyən Fuad Ələskarov idi. Bugün də vəzifədədir. Bugün də öz işlərini görürlər. Bir baxın, Nəzmədin Sadıqovun adı ilk dəfə rəsmi olaraq bu bodevizyon işə apardıq. Tərtər cinayətin nəticəsində ilk dəfə rəsmi olaraq məhkəmədə səsləndi. Vüsal Ələskarov dedi ki, Tərtərdə o cinayətlə təşkil olunanda onlayn izlaqlar keçirilirdi, bir də göstərişdə verirdilər, işgəncə məkanlarına baxış olurdu birbaşa ekrandan. Kim? Zakir Həsənov və Nəzmədin Sadıqov. Bitti, bitti. Biz görün neçə vaxtı bir dənə də olsun zərəçəymişdən bir rəsmi adamdan Tərtər cinayətində Nəzmədin Sadıqovun rolun olması barədə informasiya ala bilmirdik. Mən dəfələrlə dedim ki, ay kişi, hikməti tutun, maisi tutun. Onlar deyə bilərlər ki, onlara əmri kim verib? Bir baxın, həyatsızlığa baxın. Bu günlə qədər hamısı ağızdan su alıb, yanıbdır. O günləri sənə Maşeyevin dədəsi çıxır bizim efirə. Adam yalan danışır. Utanmadan, qızarmadan adam yalan danışır. Və müdafiə edir. Hikmət Həsənov. Qardaşım, Ərəstun bəyin dediyi kimi, əgər sən Rusiyanın adamlarından xilas olmaq istəyirsənsə, istəyirsənsə müstəqil dövbət olasan, sən mütləq Rusiyanın adamı ifşə eləməlisən. Və bu kim ifşə eləyəcək? Onları tanıyan, onları bilən, onlardan əmr alan adamlar bunu eləyə bilər. Mən gedib yalandan deyə bilmərəm ki, Əli Vəli Pir Vəli Rusiyanın adamıdır. Mən bunu analizlə, şübhə ilə, zənnə uyaraq deyərəm, günaha bataram. Mən hüquşunasam. Buradan apardığım işi mən bilirəm nə ilə məşğulam və sübut etmə vasitələrində nə ilə necə sübut edirlər, bunu mən bilirəm, peşəkarəm mən bu işdə. Ona görə neçə vaxtı deyirik ki, həkçilər, icraçı bəlli oldu, tutdu, 5-10 nəfər tutdu zəhər. Sənə maşıq kimdir ya, Rüstəm İkarov kimdir ki, o işləri görə? Ona əmri verən olmasa, onu o işə təşkil edən olmasa, anlamadım mən. Bəs Mayıs Baxıdarovun korpusunda Bəkir Orucov nələr eləyirdi? Bəkir Orucov kimdir ki, öz başına duru orduda, hərbislən içərisində işgəncə məkanları qulaq, quruqlar gətirə, quruqlar yerləşdirə, elektrik nə biləm, aparatı quraşdırır, kimdir ki? Mənim ordum mənə o da öz başınadır, nəzarəsiz qalır, iləməli. Sən bunu demək istəyirsən mənim xalqıma? Ki, kim istəyir mənim ordumdan əkdə eləyirlər? Ay millət, onda gəlin biz uşaqlarımızı orduya göndərməyək. Bizim övlatlarımızın həyatı təhlükədədir. Bu orduda kim nəsil onu deyir?
Kim nə istəyir eləyir. Məsələn çavuş deyir, polkovnikin ağzını cırır, gətirir qoyur bura. Əskər istəyir, götürüb polkovnikin qolunu bağlayır, atır ikinci mərtəbədən. Çavuş istəyir, gedir nə bilim, zorlayır polkovniki. Bayrağı salır Azərbaycan bayrağın. İləməli evindən dədəsinin öpdüyü bayrağı salır üstünə, onun üstündə başlayır zorlamağa. Kapitanı və polkovniki. Ordumuz bu vəziyyətdədir. Xəlkdə dəli durubdu, Paşinyandan danışır, Ermənistandan danışır. Akilər, təhlükəli vəziyyət səni mənf ediblər. Xəbərin var mı? Bu sualı sənə 2014-cü ilə verib əraz danışdı. 2014-də, bugün də 9 ildən sonra 2023-cü ildə Bakıdan yenidən deyir. Baxın. İndi baxın, deyirdik Polad Həşimov. Məhkəmədə gəldi Pərviz Pirməmmədov, polkovnik. İfadə verdi ki, məndən Polad Həşimova qarşı ifadə istəyirdilər. Açıldı, açıldı. Deyirdik Nəcməddin Sadıqov, Hikmət Həsənov, Zakir Həsənov, Vüsal Ələskərov, polkovnik. Verdi ifadəsini məhkəmədə. Verdi. Mən yalan deyirdim. 18-ci ildə mən yalan demişəm. 20-ci ildə yalan demişəm. Sizin bu studiyada çıxış edənlər yalan deyir. Qurban Məmmədli yalan. Hamı yalan deyirdi. Bəs cinayətin iştirakçısının dediyinə nə ad verək? Məhkəmədə bu artıq məhkəmə sənədi. Deyə onun dedikləri protokola yazılır. Adam deyir ki, onlayn müşavirə keçirilir. Müdafiə naziri də oradaydı, müavin də oradaydı, baş qərargah rəisi də, Hikmət Həsənov da filan kəsdə. İndi məhkəmə zəhmət çəksin, onları çağırsın, sorğulasın. Məhkəmənin borcudur bu. Bəli. İstintaq məhkəmə istəyirsən vətənləri öz borcunu yerinə yetirməyə əvəzinə müttəhimlərə təsir edir ki, danışmayın, danışmayın. Ölkə bu vəziyyətdədir. Bu adamların, bu indi Rus deyirsən 5-ci koloniya adı nə deyirsən de, bunlar hamısı mənim üçün cinayətkarlardır. Dolublar hər yerdə. Hakim, işi hər tərəfdə araşdırmaq əvəzinə deyir, danışma, danışma, sus. Ona görə valide xanımın başından tüstü çıxır. Dostlar, valide xanım üçün nə qədər ağır olsa da buradan mən deyəcəm, özür istəyirəm, o mənim bacımdır. Valide xanımın oğlu Elçini lapatka ilə vəhşicəsində döyə-döyə öldürən adam bugün hərbi hissə komandiridir, orduda xidmət eləyir. Bu o video kadrları biz yayacaq. Deyirəm, valide xanım üçün nə qədər çətin olsa, ağır olsa da o kadrlar yayılacaq. Nasıl görəcək ki, o uğraş alça binamız gədəgüdə Azərbaycan ordusunda xidmət edir. Bu dəhşətdir bu. Dəhşət insan heyvanı da bilirsiniz. Bəzən verirlə belə kadrlar, məsələn, Türkiyədə zadda ki, iti lapatkanla beylənlə, ağacdan döyüb vırıl, incidirlər, neynirlər. Azərbaycan ordusunda, Azərbaycan əskərinin lapatkanla döyə deyə başın dağıda öldürür o uğraş alça binamız. O bu gündə vəzifədədir. Orada xidmət eləyir. İləməliyev cinayətkarları müdafiə edir, dostlar. Bu rejim özü başdan ayağa cinayətkar rejimdir. Neçə ki, bu rejim var, ədalət Azərbaycanda olmayacaq. Adı çəkilən şəxs mütləq şəkildə məhkəməyə dəvət olunur. Kimisə sorğulayıb, kimisə sorğulamayıb, istintaqa təsirlər olubdur. Mən açığını deyirəm, prokurorluğun o fəaliyyətinə mənim həmişə yanaşmam çox ziddiyyətli olub. Niyə görə? Tənqid eləmişəm. Demişəm ki, yox, belə istintaq getməz filan. Sonra baxmışam ki, bunlara nə qədər təzyiqlər var. Sonra demişəm ki, siz prokurorluqsunuz. Sizə təzyiq edirlər, sonra biz nə edəyəm? Biz yıxılaq öləyək də. Amma görürsən ki, reallıqlar başqa cür. Bəli, prokurorluq təsəvvür edin. Həmin o bəraət məsələsini məhkəməyə qaytardı, ali məhkəməyə. Ali məhkəmə nə edədi? Qərarı ləğv elədi, göndərdi apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsi nə elədi? Qərarı ləğv elədi, göndərdi yerli məhkəmələrə. Yerli məhkəmələr nə elədi? Qərarı ləğv elədi, göndərdi prokurorluğa və prokurorluq özü məcbur oldu bəraət verici əsaslarla cinayət işini dayandırsın. Baxın, məhkəmə hakimiyyəti yuxarıdan aşağı nə elədi? Özünün törətmiş olduğu cinayəti etiraf eləmədi. Bəraət verici əsaslarla Ali Məhkəmə plenumu qərar çıxara bilərdi, amma çıxarmadı. Bu məsələ çözülməlidir. Nəyin bahasına olur olsun çözülməlidir, çünki bu Azərbaycan taleyidir.
Bu Azərbaycan xalqının mövcudluğudur, bu Azərbaycan dövlətinin taleyi məsələsidir. Dostlar, mən təşəkkür edirəm Ərəstun bəyə. Ərəstun bəy sonunda məhkəmə ilə bağlı dedi. Məhkəməmiz daha bərbat vəziyyətə düşdü dostlar. Deməli, artıq bilirsiniz, Ali Məhkəmə yerin sədri təyin oldu. İləm Əliyev kənd təsərrüfatı nazirini götürüb qoyubdu Ali Məhkəmənin sədri. Bir neçə ay bundan öncə Rusiyada bir kənd təsərrüfatı naziri tələbələrlə görüş keçirəndə tələbə bir qız bir sual verdi nazirə, kənd təsərrüfatı nazirinə. Dedi ki, siz deyirsiniz ki, mən inkişaf elətdirəcəyəm kənd təsərrüfatını Rusiyada nə edəcəyəm? Siz dedi, qırmızı çoğundurla, biz pazı deyirik Naxçıvanda, qırmızı çoğundurla, ağ çoğundurun fərqi nədir? Tələbə canlı efir gedə-gedə kənd təsərrüfatı nazirinə sual verdi. Nazirin dili başda topuq salmağa. Dedi ki, yəni, mən tələbəyəm. Mən istəyəm, biləm ki, mənim kənd təsərrüfatı mən oxuyuram. Mənim nazirim kimdir? Siz bilirsiniz, dedi, qırmızı çoğundurla, ağ çoğundurun fərqin. Adam cavab verə bilmədi. Mən buradan İləm Əliyevdən soruşuram. İləm Əliyev, sən Ali Məhkəmənin sədri təyin etdiyin adam məhkəmə ilə qətlənmənin fərqini, hökmlə qətlənmənin fərqini bilirmi? Ömründə bir dəfə də olsun bir hüquqi prosessual sənəd yazıbmı? Kənd təsərrüfatları, Ali Məhkəmənin sədri var. Əsəl vətənlər, bu İləm Əliyevin Azərbaycan xalqına növbəti dəfə tüpürməkdir. Növbəti dəfə xalqı ələ salmağıdır, növbəti dəfə alçatmağıdır ki, mən bas buyam. Səni belə idarə eləyəcəyəm. Gecəniz xeyrə qalsın. Allah mənd olun. Sabah saat 21:00-da görüşmək ümid edirəm. Sağlıqla qalın.